Salam əziz dostlar, sosial şəbəkələrdə Aygül Səfərova adlı bir müğənni, belə başa düşdüm ki, müğənnidir, mahnı oxuyubdur, Gürcüstanım. Wikipediyası olmadığına görə dolayı dolayı araşdırdım ki, bu qız Mingəçevirlidir. Əvvəl elə bildim, doğrudan bizimdir, hadisəyə başqa aspektdə yanaşması deyirdim. İndi baxıram, görürəm Gürcüstanım mahnısı oxuyub və ürəkdir Gürcüstanım, nə bilim hamıya gərəkdir Gürcüstanım, oxumağınla bir işim yox. Ürəkdir Gürcüstanım, millətinə hər zaman dayaqdır Gürcüstanım. Ürəkdir Gürcüstanım, millətinə hər zaman dayaqdır Gürcüstanım. Gürcüstanlı olmadığı bilirsiniz haradan bəlli oldu, çünki Gürcüstanlı qadını heç vaxtı divara dırmaşa-dırmaşa qalçalarını yad kişilərə göstərməz. Ondan bəlli oldu, bu bir. Gürcüstanlılar, indi deyirəm, bilməyənlər bilsin, Borçalı əsilli azərbaycanlılar dil içində dil, din içində din bəsləyib. Erməninin, gürcünün, rusun içində heç bir tərsə balasına, yəni xristiyana ərəb elə getməyib. Müsəlman olan Gürcüstan azərbaycanlılarından gedir söhbət. Bu qız da çox ucuz, primitiv üsulda Gürcüstan azərbaycanlılarının tamamını təhqir eləyibdir. Ay dostlar, hamınız məni taq eləyirsiniz. Həqiqətən gələn zənglərdən, nə bilim, bugün yəni gələn nə qədər zəng gələr insana və artıq narahat oluram. Mən onun oğlundan da yaşca bəlkə də balacayam. Yəni, mən durum neyiniyim? Birini o desin, mən də ona tərbiyyəsiz cavablar verim. Yəni, bilmirəm kim özünə yaraşdırır, yaraşdırsın, mənə yaraşmır. Qaldı qara piyara, eləyin. Siz daş atdıqca, mən sizin atdığınız daşlardan özümə ev tikəcəm, qala tikəcəm, qalxan tikəcəm. Heç vecimə də deyil. Azərbaycan xanımlarına, heç bir bölgəsinə Azərbaycandan heç kimsə söz ata bilməz. Adamı dilindən asarlar. Azərbaycan xanımlarını daşa divara dırmaşan kimi adlandıran adamı dilindən asarlar. Bura Azərbaycan Respublikasıdır və onu da deyim ki, Azərbaycan cənab prezidenti var. Heç kimsə burada başından böyük danışa bilməz, heç kimsə biz çoxuq deyib görərsən hədə qorxu gələ bilməz heç kimə. Bilirsə dilindən asarlar adamı ki, sən kimsən Azərbaycan qanunları qarşısında belə eləyəcək, belə asacaq, belə kəsəcək. Kimi biz kimsə asaq, kəsək, biz kimi kiməsə hədə qorxu gələk. Xahiş edirəm, bundan dərininə getməyin, çünki əks halda mən hüquq mühafizə orqanlarına sizin o hədə qorxunuzu da göstərəcəm və müraciət edəcəm rəsmi şəkildə.